Athletes need role models. Like anyone, they need people to look up to. Kimyaçı Dupont'un fiziki cəhətdən zəif olan varisi John Dupont gözlənilmədən güləşə maraq göstərir. O, özünü güləş üzrə məşqçi kimi qələmə verərək Foxcatcher adlandırdığı komandanı maliyyələşdirməyə və məşqləri öz iqamətgahında keçirməyə başlayır. Onun ən çox sevdiyi güləşçi isə Mark Schultz-dür. What do you hope to achieve, Mark? I want to go to the 88 Olympics and so. Etibarlı, lakin o qədər də təhlükəsiz olmayan Mark Schultz-u aktyor Channing Tatum oynayır. I want Mark Schultz to come visit me. Steve Carell'in ifa etdiyi Dupont xarakteri özünü tədricən göstərir. Onun oynadığı rol artıq Oscar'ı özünə cəlb edir. Tənqidçilər rejissor Müllerin belə bir xarakter üçün komediya ustasını seçməsini alqışlayır. About what you hope to achieve. There is an aspect of him that was able to Mən belə bir qaranlıq xarakterli insanı kimin anlaya biləcəyini başa düşdüm. Bu rola elə bir aktyor lazım idi ki, siz o adamdan həmin hərəkətləri gözləməzdiniz. An actor in that role who you do not expect to do what he does. Rejissor deyir ki, güclü makiyaj Carell'i cılız John Dupont'a çevirdi. Steve would show up about 2 hours earlier than anybody else. Steve hamıdan 2 saat əvvəl gəlib makiyaj üçün oturardı. Ona görə də heç kəs onu makiyajsız görməyib. We never really saw him out of his makeup pretty much for the duration of the shoot. We never saw Steve out of his makeup. Mark, you have been living in Filmdə güləşçi ilə milyarderin münasibətlərindən danışılır. It's time. It's your time now. I know what you mean. Burada Markın qardaşı, Olimpiya çempionu David Schultz da var. O da Dupont'un iqamətgahında qalaraq qardaşına təlimlərdə yardım edir. David Markla müqayisədə daha müstəqildir. Lakin haradasa o da Dupont'dan maddi baxımdan asılı olur. Baxmayaraq ki, Dupont getdikcə dəyişir. He would like Coach Dupont. Mark. Why is there nobody in the gym? Yeah, no, I guess. You ungrateful ape. Foxcatcher-ə baxarkən tamaşaçı komediya ustası Steve Carell'in dəhşətli obraz yaratmasına şahid olur. Vaşinqtondan Nərminə Cavalqızı, Amerikanın səsi. Mark.